Şah Məmmədov Azərbaycan Tibb Universitetinin müalicə işi fakültəsində ali təhsil almışdı. İlk iş təcrübəsi şua diagnostikası və terapiyası kafedrasında klinik ordinator, daha sonra baş laborant, eyni zamanda Azərbaycan Respublikası Səhiyyə Nazirliyində həkim metodist olmuşdu. Kariyerasının davamını Sumqayıt şəhəri En Saylı Hərbi Hospitalının Rengin şöbəsinin rəisi olaraq davam etdirən Nuru bəy hal-hazırda ehtiyatda olan tibb xidməti zabitidir. Rusiyada mamoloji mərkəzdə çalışmaqla və ixtisaslaşma kursu keçməklə ali dərəcəli mamolog rentgenoloq adına yiyələnmişdi. Milli Onkoloji Mərkəzdə süd vəzi xərçənginin erkən aşkarlanması mövzusunda dissertasiya müdafiə etməklə tibb üzrə fəlsəfə doktoru, alimlik dərəcəsi almışdı. Müxtəlif illərdə Daxili İşlər Nazirliyi Tibb İdarəsinin Arif Heydərov adına Respublika Hospitalında mamolog radioloq, Grand Hospitalda həkim mamolog rentgenoloq, Avrasiya Klinikasında radioloji şöbənin müdiri olaraq çalışmışdı. Geniş iş təcrübəsinə sahib olan Nuru bəy, Rusiya və Avropa Radioloqlar Cəmiyyətinin üzvüdür. Yerli və xarici ölkə mətbuatlarında 110-dan artıq elmi məqalələri çap olmuşdur. Birinci Qarabağ müharibəsi iştirakçısı və veterandır. Tibb üzrə fəlsəfə doktoru, ali dərəcəli radioloq mamoloq Nuruşah Məmmədov hal-hazırda fəaliyyətini Tibb Universitetinin tədris terapevtik klinikasında şua diagnostikası və terapiyası kafedrasında, eyni zamanda həyat klinikasında davam etdirir. Hər vaxtınız xeyir olsun, əziz və dəyərli MTV Azərbaycanın daimi izləyiciləri, saatlarınız 2 tamamı göstərdi də bu deməkdir ki, mən Gülnar Səhliyarlı'nın təqdimatında sizlərin qarşısındayıq, Gülnarla Günorta komandası olaraq və hər zaman kimi bugün də ən aktual mövzularla sizlərin qarşısındayıq, dəyərli izləyicilərimiz. Artıq təqdimatdan da, video çarxımızdan da gördünüz ki, bugün biz məhz sabaha, yəni gələn aya, sabahdan başlayacaq olan oktyabr ayına günümüzü həsr eləmişik, hansı ki biz məhz Çəhrayı Lenta ayından danışacağıq bugünkü günümüzdə. Və mən sizi elə intizarda saxlamadan istəyərdim bir statistikanı sizlərə təqdim eləyərək, qonağımızı sizlərə təqdim edeyim böyük məmnuniyyət və şərəf hissi ilə. Hansı ki, qeyd eləməyə mütləqdir ki, xərçəng xəstəliyi günümüzdə çox aktual problem olduğu ilə yanaşı, hər ölüm sayının 6-cısı məhz elə xərçəngdəndir, dəyərli izləyəcəyimiz və hər 3 xanımdan biri ehtimallıdır və eyni zamanda hər 8 xanımdan biri isə süd vəzi xərçənginə düçar olur. Bəzi hallarda erkən müayinə, erkən diaqnoz nəticəsində həyatları xilas olunur, amma insanların gec müraciət elədiyinə, xanımlarımızın gec müraciət elədiyinə görə, nəinki biz xanımlarımız, bütün dünyada yaşayan xanımların gec müraciətinə görə bəzən həyatlarını itirirlər məhz elə xərçən problemlərinə görə. Hal-hazırda isə biz elə bu mövzudan danışacağıq, dəyərli izləyəcəyimiz. Odur ki, mən sizə bu işin həqiqətən mən deyərdim və mənə görə bir çoxlarına görə Azərbaycan banisi olan nə qədər də özü bu sözü sevməsə belə, mən istəyərdim onun təqdimatında bu sözü də qeyd edeyim. Hansı ki, Azərbaycan Respublikasında süd vəzi xərçənginin erkən aşkarlanmasında mamografiyanın rolu adlı ilk və yeganə alimlik dərəcəsi alan tibb üzrə fəlsəfə doktoru, ali dərəcəli mamoloq, radioloq Nuru doktor Şah Məmmədov studiyamızdadır. Xoş gəlmişsiniz Nuru doktor. Hər vaxtınız xeyir olsun. Salam. Biz sizi yenidən studiyamızda görmək həqiqətən çox şadıq. Bizim üçün çox böyük şərəfdir. Hansı ki, elə məhz bugünü sizinlə bölüşürük. Əslində siz o sözü sevmirsiniz, amma gəlinində etiraf eləyək ki, Azərbaycanda bu işi ilk siz, belə deyək, alim dərəcəsini təsdiqini almışsınız və ilk yeganə sizdən başqa hələ ki, yoxdur. Və həqiqətən də bu işdə nömrə birsiniz, bunu mütləq qeyd eləməliyəm, radiologiya üzrə. Həqiqətən də bizim efrimizdə onkoloqlar, mamoloqlar dəvət olunan zaman Nuru doktorun adı çəkiləndə mənim müəllimim olub. Yəni, bütün hal-hazırda bütün dəyərdim ki, respublikada olan mamoloq, onkoloqların müəllimi olmuşsunuz. Sizin yetirmələrinizdə həqiqətən bu bir fəxrdir bizim çünki sizlə danışırıq hal-hazırda. Və mən istəyərdim ki, elə qaydaq beynəlxalq, dünyəvi olan Çəhrayı Lenta ilə bunun tarixçəsi haqqında qısa da olsa məlumat verməyinizi istəyərəm. Əvvəla dəvətinizə görə mən sizə şükürüm bildirəm, minnətdarım bildirəm. Bu günlərisi süd vəzinin xərçəngi bir pandemiya çevirmiş bir vəziyyətdədir. Çox müasir onkologiyanın aktual problemi olaraq bugün də həllini tapmamış xəstəliklər sırasındadır. Nəzərdə çatdırım ki, dünyada 1,5 milyonun artıq süd vəzinin xərçəngi xəstələr bugün yaşayır. Azərbaycanda da baxmayaraq ki, 10 milyon əhalinin 47 minə yaxın xəstə bugün bizdə qeydiyyatdadır. 2004-cü ildə aparılmış statistik məlumatlar əsasən demək olar ki, Azərbaycanda süd vəzinin xərçəngi son 15 ildə 43% yüksəlmişdir. 43% yüksəlmişdir. Hələ bu son hədd demək deyil. Ən təhlükəlisindən ibarət ki, süd vəzinin xərçəngi hər il 3% yüksələn tezliklə davam edir. Bunların da əmələ gəlməsində
etiyologiyasında, yaranmasında müxtəlif faktorlar, müxtəlif səbəblər var. Alimentar faktorlardan tutmuş bütün həyat tərzi, əsəb, stres, gərginlik, normal qidalanmamaq, sonra xərçəng yönü xəstəliklərin vaxtında aşkarlanmaması, bunlar nəticədə gətirib südvəz xərçəngi ilə nəticələnir. Aydındır. Bəs günümüzdə biz qeyd edirik ki, bütün xəstəliklər kimi bu da artır. Bunun artması səbəbi nədir, bəs nuru doktor? Mən keçən verilişlərimizə də dedim, bugün Respublikamızda... Stres faktoru bəlkə də. Deyəcəm, bugün Respublikamızda demək olar ki, istənilən bölgədə, istənilən ərazilərimizdə müasir standartlara cavab verən diaqnostik mərkəzlərimiz var. O mərkəzlərdə müasir avadanlıqlar var. O avadanlıqları idarə edə bilən, belə deyək, normal savadlı həkimlərimiz var. Amma bunlara baxmayaraq, onların hamısının olmasına baxmayaraq, qadınlarımız olduqca öz sağlamlıqlarına qarşı olduqca çox biganə edirlər. Baxmayaraq ki, mətbuat deyir, televizor deyir, ancaq onlara məhəl bir o dərəcədə qoyulmur. Bilmirəm, ola bilsin ki, bu bir tərəfdən də qadınlarımızın kifayət qədər maarifləməməsindən irəli gəlir. Yəni, qadınlarımızı kifayət qədər maarifləndirmək lazımdır. Səvirləyin ki, son vaxtlar süd vəzsinin xərçəngi 10 il bundan əvvəlki nisbətin 4,5-6 dəfə yüksəlmişdir. Yəni, bu artan tendensi ilə davam edir. Bəli, bəli, bunun qarşısını almaq üçün də bir salaq. Bu ciddi bir siqnaldır. Əlbəttə bir həyəcan təbildir. Bəli, həyəcan təbildir. Ona görə də bütün sivil dövlətlərdə olduğu kimi bizim Respublikada da yaxşı olardı ki, süd vəzi xərçənginin profilaktikası üçün skrinik mamografiya edilən müayənə metodlarına keçsinlər. 35 yaş altı qadınlarımız, özür istəyirəm, ildə 2 dəfə, 35 yaşlı qadınlarımız isə ildə 1 dəfə mamografi müayənə keçməlidir. Doktor, skrinik mamografiya dediyinizin erkən aşkarlamada rolu nədən ibarətdir? O haqda danışaq. Deməli, skrinik mamografiyadan əvvəl elə bir üsul var ki, artıq heç bir müayənə istifadə. Bəli, bu samasledranı deyirlər, öz-özünü müayənə deyirlər. Qadınlar ayda bir dəfə bədən güzgüsü deyirlər, iri güzü qarşısında dayanaraq süd vəzlərinin formasına, ölçüsünə, gilənin vəziyyətinə, gilə ətrafı sahənin vəziyyətinə, gilədə olan deformasiyanın olub-olmasına, dər üzərində əlavə qırışlarının olmasına, limon qabının olub-olmasına və s. və ələxir. Baxırlar, əgər hansısa bir patologiya görürsülərsə, dərhal mamoloqa müraciət edirlər. Bundan əlavə, palpasiya edirlər sağ süd vəzinin sağ əqrəb istiqamətində, sol süd vəzinin sağ əqrəbin əks istiqamətində 3-4 barmaq vasitəsilə, barmaqları vasitəsilə yuxarıdan aşağıya, giləyə doğru radial olaraq çəkilər, yəni buna palpasiya edirlər. Əgər hansısa xoşa gəlməyən, fərz elə ki, keçən ay əlləməyən bir kütlə istəyirlərsə, həkimə müraciət etmək lazımdır. Burada çətin bir həkim, nəsə bir şey yoxdur, hansısa bir müayənə metodundan istifadə olunmur. Bu sonra bəzən görürsən ki, skrinik mamografiya nədir? Deməli, xəstələrimizin özü-özünün müayənəsi zamanı, palpasiyası zamanı, baxış zamanı, əllərin altında izlənilməyən hansısa bir kütləni klinikaya qədər ki, dövrdə aşkara çıxarda müayənə mühət olur. Həmin bu skrinikdir. Bəli, skrinik müayənədir. Deməli, burada mən keçən ay yoxlamışam, fərz elə ki, öz-özüm müayənə eləmişəm, süd vəzində heç bir problem yoxdur, mənim skrinik müayənədən keçməyəmə ehtiyac yoxdur. Belə söhbət düzgün söz deyil. Çünki mamografiya, palpasiya olunmayan, heç bir klinik simptomlar müşahidə olunmayan, heç bir narahatçılıq xəstənin əhval-ruhiyyəsində heç bir problem yaratmadığı halda xəstə skrinik mamografiyadan keçəndə biz görürük ki, səndəmə xəstədə 1,5 və ya da 0,5 cm ölçüdə bəzxasəri törəmə varmış. Ən maraqlısı da öz istəyəm ondan ibarətdir ki, süd vəzi xərçəngi 81% hallarda skrinklər arası periodda aşkarlana bilir. Fikirləsin, nə dərəcədə yüksək bir göstəricidir. Doktor, bayaq dediyiniz hansı ki, özünü müayənə, qadın özünü sonografiya sayılırdı, düzdürmü o? Yox, o öz-özünü sonografiya ultrasəs müayənəsi deməkdir. Aha, bəs bu sonografiyanın süd vəzidə sonografiya necə aparılır? Sonografiya, ultrasəs müayənəsi, bunlar bizim hamımızın danışdığımız ultrasəs müayənəsidir, UZI-dir. Bildiyimiz UZI müayənəsidir. Bəli, UZI müayənəsidir. 35 yaşa qədər qadınlar, deyəcəm, 35 yaşa qədər qadınlarımız ildə 2 dəfə ultrasəs müayənəsində keçməlidirlər. Aydındır. Çünki hər bir müayənə metodunun özünə məxsus dedik, üstün və çalışma cəhətləri vardır. Ultrasəs müayənəsi sərt süd vəzisi fonunda inkişaf eləyən, əmələ gələn patologiyaları aşkarlamaq da yüksək diaqnostik imkanlara malikdir. Mamografiya 35 yaş üstü qadınlarda artıq süd vəzinin sərtliyi yox, süd vəzinin biləşsiz toxuması, pi toxuması ilə əvəzi olunur. Artıq bu zaman mamografiya süd vəzində olan patologiyaları, hətta mikronlar 18-20-23 mikron ölçüdə olan patologiyanı aşkarlamaq imkanına malikdir.
Sonografiya 35 yaş altı kadınlarda, mamografiya 35 yaş üstü kadınlarda. Sonra başka muasir şua diagnostik metodlar da vardır ki, onlar iktisadi cihetten sərfəli değil, çünkü bahalı muayene metodlardır. Misal üçün, magnet rezonans tomografiyası, MRT deyilen muayene metodu var ki, magnet rezonans tomografiyası diagnostik imkanına göre mamografiya ve sizin dediğiniz sonografiyadan dəfələrlə yüksəkdir. Ama bunun da çatışmayan ciheti var. Döş qəbəsinə yaxın, qabrıqalara yaxın sahədə olan patologiyaları görmək imkanı yoxdur. İmkanı yoxdur. Ondan sonra mamografiyanın aşkarladığı 18, 20, 25, 30 mikron ölçüde olan patologiyaları görmek imkanı yoxdur. Görürsün mü? Her bir muayene metodunun özüne məxsus üstün çatışmayan ziyaretleri vardır. Bugün neresi dünyada ideal bir muayene metodu yoxdur ki, deyirsən ki, süd vəzisi xərçəngini bu muayene metodu diagnozunu koymaq olur. Her bir muayene metodunun özüne məxsus dedi, üstün çatışmayan ziyaretleri vardır. Ancak bu muayene metodlarının kompleks tətbiqi ve bunların diagnostik imkanlarını qətiyyən tamamlaya bilir. Doktor, MRT dediğiniz hansı ki, mən də çox işləyirəm, həmin MRT müayinəsi, rentgen mamografiyanın MRT üsulu ile aşkarlanması, bunların bir-birinə, yəni rentgen mamografiya və yaxud da MRT, hansı daha effektivdir, hansı daha üstündür, məsələ həmin o süd vəzi xərçənginin aşkarlanmasında? İndi mən mamologam, deyirsiniz ki, mamografiya işlərsiz ona göre. Ama mamografiyanın diagnostik imkanları MRT'dən en azı 15-20 dəfə yüksəkdir. Mikronlar səviyyəsində olan patologiyanın mamografiya göstərə bilir, ama magnet rezonans tomografiyası göstərə bilmir. Sonra mamografiyanın bugün her bir muayene metodunun üstün çatışmayan cəhətlərindən danışmaq lazım ki, qoy xalqımız kifayət dərəcədə maariflənsinlər. Xəstə var ki, 45-50-55 yaşı var, deyir doktor, mən keçən ay və yaxud da ki, bir neçə ay öncə ultrasiyat müayinəsindən keçmişdim, məndə heç bir problem yoxdur. Həkim demişdi, məndə heç bir problem yoxdur. Yəni o həkimin səhvi deyil. O muayene metodunun səhvidir. Onu ədəbiyyatlar da göstərir ki, ultrasiyat müayinəsi bəzən görürsən ki, pi toxuması fonda inkişaf edilen patologiyalar 0,3, 0,5, hətta 1 cm qədər olan patologiyaları görməyə bilir. Eləcə də mamografiya. Sert süd vəzində olan patologiyalar 0,3, 0,5, 1 cm olan patologiyalar görməyebilir. Görməyebilir. Bundan əlavə mamografiya bugün dünyada qızıl standart deyirik. Ama hamı bilir, herkes bilsin ki, mamografiyanda çatışmayan cəhətləri var. Mənim şəxsən apardığım 20 tədqiqat işlərini nəsələ göstərir ki, mamografiya 4,6-15% hallarda süd vəzində diagnozu qoymaq imkanına malik deyil. Deyil. Nədir? Yenə bunların əsas səbəblərindən biri sərt süd vəzində olan patologiyanı görməməkdir. Körpücük altı sahədə olan patologiyanı görə bilməməkdir. Retromammar sahədə və submammar büküşdə aksillər sıxıntı olan patologiyanı görə bilmir. Amma bu muayene metodlarının, bu müasir diagnostik muayene metodlarının kompleks tətbiqi zamanı diagnostik imkanlar hədsiz dərəcədə yüksəlmiş olur. Aydındır. Doktor, qoltuq altı üzrə, bunlar sadəcə olaraq kompleks istifadə etdikdə bir digərlərini tamamlayır. Ümumiyyətlə belə deyək, qoltuq altı limfa düyünlərinin aşkarlanması zamanı, bu limfa düyünlərinin aşkarlanması süd vəzi həmin o qadında süd vəzi xərçənginin olması üçün bir sübutdurmu, dəlildirmi və yaxud da bir göstəricidirmi? Limfa düyünlərinə xərçəngin bir əlaqəsi var mı? Ümumiyyətlə, mən sizə bir nüansı çatdırım ki, limfa düyünləri rentgenoloji muayene metodlarında, o cümlədə mamografiyanın özü rentgenoloji muayene metodudur. Normal halda limfa düyünləri görsənmirlər. Görsənmir. Rentgenoloji ve mamograf muayenede görsənmirlər. Bu hallarda görsənlər ki, limfa düyünlərində kirəşləşmiş sahələr var. Yəni, xəstə nə vaxtsa vərəm keçirmişdir. Bir də limfa düyünləri artıq görsənlər konturlara dəfələrlə böyümüş, kənarları qeyrhamar girintili çıxıntılı. Bu da limfa düyünlərinin bəd xəstəlik şişlərinin olmasından, limfa qranulomatoz və limfa sarkoma deyilən xəstəliklərindən məlumat veririz. Qaldı ki, süd vəzinin xərçəngi həm hematogen, həm də limfogen yollarla bütün limfa düyünlərinə metastaz yerinə xüsusiyyətinə malikdir. Doktor, bir termin var, hansı ki gen ekspresiya. Bu testlər var, hansı ki o testlər haqqında mənim də kifayət qədər çox informasiyam yoxdur. İstəyərdim həm mənim, həm də xanımların haqqında, bu haqda informasiya verəsiniz. Bu testlər nədir və bu testlərin, belə deyək, süd vəzi xərçənginin erkən aşkarlanmasında rolu nədən ibarətdir? Bəzən onlara onkomarkerlər deyirlər. Onkomarkerlər, mən bir diagnostik kimi deyə bilərəm ki, yəni o mənim sahəmə tam heç bir aidiyyəti yoxdur. Yəni o laborator müayinə metodudur. Nədir o? Onkomarkerlərin yüksəlməsi, fərz elə ki, süd vəzində və yaxud da ki, uşaqlıqda və yaxud da ki, medaltı vəzdə və yaxud da ki, qaraciyərdə bəd xəstəlik işlərinin olması deməkdir. Normal intervaldan artıq yüksəkdirsə, artıq bəd xəstəlik işlərə şübhələnmə ehtimalı çoxdur. Doktor,
İnsanlar, xanımlar, yəqin ki siz də çox rastlaşmışsınız belə deyə el arasında olan zaman bu mövzularla. Hansı ki, xanımlar düşünürlər ki, süd vəzinin yalnız xərçəngi var. Amma elə deyil. Süd vəzinin yanaşı da xəstəliklər var. Hansı ki, belə deyə düyünləri var. Süd vəzinin digər patologiyaları var. Yəni xərçəngə qədər də müəyyən mərhələlər var. Həmin o mərhələlərdə bəs müraciətlər nə dərəcədədir? Günah xanım, süd vəzinin xərçəngi süd vəzi xəstəliklərinin ən axırıncı forması və ən axırıncı yerdə dayanmış bir xəstəlikdir. Ona qədər süd vəzinin bir çox xəstəlikləri var ki, bunlar hansı ki biz ümumi olaraq, bunların hər biri ayrı arada biz danışsaq, gələk bir 3 saat oturaq burada. Bunların hər birinin özünə məxsus həm renginoloji semiotikası var, yəni mamografiyada hər bir xəstənin özünə məxsus renginoloji təsviri var. Hər bir xəstəyənin özünə məxsus lokalizasiyası olduğu kimi, hər bir xəstəyənin də özünə məxsus renginoloji semiotikası var. Biz insanları bir-birindən sifət çizgilərinə görə fərqləndiklərimiz kimi, mamogrammada və renginogrammada biz o xəstəlikləri bir-birinə görə, həmən o əlamətlərinə görə bir-birinə digərini fərqləndirə bilirik. Məqsəd nədir? Məqsəd ondan ibarətdir ki, xərçəng yönü xəstəliklər nə qədər vaxtında aşkarlansa, o qədər xəstələr, bətxəstələr xəstəliyə tutulmazlarlar, düşər olmazlarlar. Bəs doktor, bayaq danışdığımız mövzu hansı ki, xanımlar bəzən çox gec müraciət edirlər və günümüzdə də bu çox yayğın bir problemdir. Biz də bu cür efirləri ərsəyə gətirməyimizdə sizin o qızıldan dəyəri zamanınızı uğurlamağa çalışmamızın məqsədi odur ki, kütləvi informasiya vasitəsi ilə biz xalqımıza bu informasiyanı verək. Bəs günümüzdə, məsələn, siz artıq illərdir və bütün ömrünüzü sanki bu işə həsrləmişsiniz, həqiqət sözün əsl mənasında. Mən istəyərdim sizdən soruşum, bundan 10 il öncəsində mərhələləri olur, süd vəzi xərçənginin səhv eləmişsə 4 mərhələsi olur, düzdürmü? Hansı mərhələsində müraciət olurdu 10 il öncəsində, hal-hazırda hansı mərhələsində daha çox, yəni statistikanı nəzərə alsaq? Günlər xanım, süd vəzi xərçəngi diagnozu qoymaq nə qədər məsuliyyətlisə, süd vəzi xərçənginin adını çəkmək ondan 10 qat məsuliyyətlidir. Xəstələrimiz elə bilir ki, xərçəng deyiləndə artıq xəstənin yaşama şansı yoxdur. Amma təsəvvür olsun ki, mən keçən verilişimizdə də demişəm, süd vəzinin xərçəngi 100% sağalan xəstəlikdir. Təkcə söhbət süd vəzi xərçəngindən getmir. Yəni, mən bir radioloq kimi ağız yerdə müayinə edirəm, mədə, yemək borusu, mədə, bağırsaq və s. bütün üzvləri müayinə edirəm. Söhbət bütün üzvlərdə gedən xəstəliklərdən gedir. Hər bir üzvlərdə olan bədxəstəli şişlər o cümlədən süd vəzində erkən mərhələdə aşkarlanmış bədxəstəli şişlər 100% sağalır. Bu bir mənalıdır. Amma nə etmək lazımdır ki, bu xalqımız, bu millətimiz süd vəzi xərçənginin heç olmasa ən azı erkən mərhələlərində klinikaya müraciət edə bilsinlər. Söhbət bundan gedir. Bugün heç bir problemim yoxdur, xəstəyə deyəndə, misal üçün, heç bir problemim yoxdur, heç bir narahatçılığım yoxdur, gilədə heç bir axıntım yoxdur, doktor palpasiya edirəm, heç nə yoxdur, yüzü qarşısında dayanıram, öz-özün müayinə edirəm, heç bir problem yoxdur. Doktor, simptomu da olur erkən mərhələnin, yəni ağrı deyim. Xərçəngin ən pis halları elə ondan ibarətdir ki, xərçəng xəstəliyi ilkən mərhələlərdə heç bir simptom vermir. Heç bir göstəricini vermir. Mən indi sözümü ona gətirdim. Və həmən qadın deyir ki, mən bütün prosedurlara keçmişəm, məndə heç bir narahatçılıq yoxdur. Amma xəstə mamografiyadan keçəndə biz onda bəzən 1 santimetrə qədər olan xərçəngi görə bilirik. Palpasiya olunmayan xərçəng deyirlər. Hansı ki, xəstələr öz-özünün müayinəsində o xərçəngi əllə tuta bilmirlər, kütləni tuta bilmirlər. Amma mamografi Söhbət ondan gedir ki, xərçəng yönü xəstəliklər nə qədər vaxtında aşkarlansa, nə qədər vaxtında həkimə müraciət etsələr, onların yaşam şansı demək olar ki, çox yüksəkdir. Bəs oktyabr ayında, məsələn, keçən ilin oktyabr ayında və yaxud da bu il oktyabr ayında inşallah ki, düşünürəm, hər hansı bir kampaniyalar və yaxud da hər hansı bir çağırışlar eləyərik ki, insanları sanki həmin o, belə deyək, sövq eləyək. Azından informasiya verməyə çalışarıq ki, biz hər zaman bunu qeyd edirik, hər 6 aydan bir mütləq vacib. Çünki bayaq da siz qeyd edilədiniz ki, erkən müayinə zamanı və yaxud da erkən müayinə deməyək də, erkən mərhələdə heç bir ağrı vermir, heç bir simptom vermir. Heç bir simptom vermir, heç bir narahatçılıq vermir. Hətta öz-özünün müayinə zamanında heç nə əllənmədiyi bir halda mamografiya aşkara çıxardı ki, xəstədə. Deməli, bədxəstəli şiş var. Onu da nəzərdə çatırım ki, süd vəzində bədxəstəli şişlərin 1 santimetrə qədər çay böyüməsi üçün ən azı 8-10-12 il vaxt lazımdır. Səhv eləmsə, mamografiya 8 ildən sonra da yarana biləcək hansısa xərçəngi göstərirdi, səhv eləmsə, düzdürmü? Göstərir, dedim ki, xərçəng mamografiya, bəyək, mən dedim ki, yəni sağlam bir xanımdır. Mikronlar səviyyəsində olan patologiyanı göstərmək imkanına malikdir.
mikronlar. Bəli. Qaldı ki, millimetr, 2 millimetr, 3 millimetr. Bilirsiniz, erkən diagnostika, aparılan müalicənin effekti həmişə erkən diagnostikadan birbaşa asılıdır. Əgər xəstəyə bir erkən diagnostika qoya bilirsə, artıq xəstənin yaşam şansı 100%-dir. Doktor, süd vəzi xərçəngənə yoluxan bu bəlaya düçar olan qadınların belə deyək, daha çox yayğın olduğu yaş aralığı hansılardır? Maddətən 50-55-57 yaş arası. Mən sizə deyim ki, demişkən, əməliyyatdan sonra bəzən görürsən ki, xəstələr xəstəliyin geçmiş mərhəsində müraciət edəndə mastektomiyadan söhbət gəlir. Bu cür xəstələr əməliyyat zamanı deməli, köpücük altı, qoltuq altı, böyük düş əzələsi əməliyyat zamanı götürülür və həmin nahiyyində böyük bir yam əmələ gəlir. Səbirlərin ki, o xəstə çökəli əmələ gəlir. Səbirlərin ki, o xəstələr bəzən heç bir neçə il yaşaya bilmirlər. Çünki o bəl, onlar psixoloji travmalılar, o travmanın hesabına yaşaya bilmirlər. Hər dəfə soyunduqda, hər dəfə gengdə, hər dəfə bədənlərinə baxdıqda o patologiyanı görürlər, artıq onlar yaşama şansı sıfıra düşür. Ona görə də bunlar heç bir olmasın deyə erkən diagnostikaya müraciət etmək lazımdır. Bütün qadınlarımız ildə bir gün, bir saat qoy özlərinə. Mən kisinin verilişimizdə demişdim, gözəllik simvolu olan süd vəzlərini itirməmənin xatirinə. Gözəllik, qamət, xanımlıq simvoludur eyni zamanda. Bəli, itirməmənin xatirinə ildə bir dəfə mamoqram müayinədən keçmələri. Doktor, onu çox doğru vurulursunuz ki, bayaq dediniz ki, çökək yaranır və günümüzdə hər xanım da implant tətbiq eləməyinə icazə vermir də? Vermir, indi hər kəsin imkanı yoxdur, hər kəsin razılığı yoxdur, belə deyək, ailədir. Yaxşı olar ki, Allah tala verənlə kifayətlənəsən, amma vaxtında qayğısını qala biləsən. Doktor, ümumiyyətlə, günümüzdə sizə müraciət edən patientlər arasında heç bir problemim yoxdur. Sadəcə olaraq, gəldim ki, Nuru doktor, sizi baxın, görün, nə problemim var erkən diagnoz olaraq da, yəni profilaktik necə deyərlər. Varmı belə yayınlandı mı? Xanım, mən 94-cü ildən bu işin içindəyəm. Məndə 2, maksimum 3 bu cür xəstə olur, səhvəliyim. 2, maksimum 3 xəstə. Hər biri sonuncu. Xəstələrin, mən sizə deyim ki, 70%-i 4-cü mərhələdə, 3-cü mərhələdə müraciət edirlər. Erkən mərhələdə də müraciət edənlərin sayı olduqca azdır. Bəli. Doktor, biopsiya dediyimiz bir prosedur var. Hansı ki, biopsiya nəticəsində əslində çox, belə deyək, necə deyimsə, lazımlı, gərəkli bir prosedurdur. Çünki mən biopsiya haqqında sizdən və yaxud da həmin o elmi məqalələrinizdən oxuduğum zaman biopsiyanın nə qədər, belə deyək, önəmli olduğunu öyrənmiş oldum sizin sayənizdə. Amma istəyərdim xanımlarımıza özümüzü tutaq qeyd edək ki, biopsiyadan niyə qorxurlar? Niyə o biopsiyanın qorxuluymuş kimi sanki iynə bizim süd vəzimizə daxil olacaq da yayılacaq? Yəni siz də qarşılaşmışsınız yəqin ki, bu suallarla, bu hallarla. İstəyərdim biopsiya haqqında doğru bilinən yanlışları, eyni zamanda açıqlamanı verəsiniz. Xanım, mən sonoqraf 700 tipli Amerika Birləşmiş Ştatlarının avadanlığı olan mamografi işlətmişəm. O aparatın çox böyük imkanları vardı. Səbirlərin ki, süd vəzində az qala tük ölçüsündə olan patologiyadan biopsiyat götürmək imkanı malik idi. İndi bilsiniz, indi hərə sənətə bir baxımdan da belə deyək ki, yanaşırlar. Onu da düzgün aparanlar da var, düzgün aparmayanlar da var. Mən kisin də belə dedim, süd vəzində xaricdən heç bir müdaxilə olunmamalıdır. Olmamalıdır. Amma indi onu da qədərincə ondan sonra savadlı apara bilən həkimlərimiz də var və çoxdur. Bir də gələk Türkiyə çarələrə, hansı ki günümüzdə çox təəssüf ki, çox aktualdır və eyni zamanda, məsələn, siz də yəqin pasiyentləriniz arasında rastlaşmışsınız eyni situasiyanın, çünki mən də qulaq misafiri olmuşam, necə deyərlər, xanım kampaniyasında. Qonşumda var idi, dedilər ki, kələm qoy keçəcək, dedilər ki, banka qoy keçəcək, dedilər hansısa bir prosedura, hansısa bir çay iç keçəcək. Yəni, hər hansı bir orada xərçəng yaranıbsa, orada bir xərçəng gözünə məskən salıbsa, xoş xəstəli və yaxud da bəd xəstəli fərqi yoxdur. Onu hər hansısa bir kələm, hansısa bir banka, hansısa bir duzlu su və yaxud da yod kletkaları, yəni bunlar onun çarəsidirmi, yoxsa sadəcə biz özümüzün başımıza alladırıq? Mən belə şeylərin heç birini inanmıram. Bu elmi sübut olmayan bir şeydir, amma çox yayılındır. Biz necə deyim, əslində o işinə məşğul olanları tapıcı yazaranmaq lazımdır. O xəstəliyə düçar olan, hansı ki süd vəzi xərçənginin geçmiş stadiyə mərhələlərində müraciət edən qadınlarımızın fikirləşirlər ki, onsuz da yaşama şansım yoxdur. Bəlkə bu variyyatdan da istifadə edeyim.
Amma südləsində bəd xəstəli şiş, siz demişkən, xoş xəstəli şiş varsa, onun nə kələmi, nə obrisi, nə obrisi, neyiniyəsidir? Ona görə də o variantların heç birində mən inanmıram. Və heç qadınlarımıza da məsləhət bilirəm ki... Doktor, bir izləyicimiz var, məsləhət görmüşsünüz, çünki elmi təsdiqi yoxdur. Bir izləyicimiz var, 35 yaşında bir Leyla xanımdır və sual verir sizə ki, sizi izləyir, təşəkkürünü bildirir onu marifləndirinizdə görə, biz təşəkkür edirik eyni zamanda. Soruşur ki, mənim xalamda və anamda, eyni zamanda, yəni ana tərəfdə süd vəzi xərçəngi aşkarlanıb. Mən deyir, hal-hazırda məndə heç bir xəstəlik yoxdur, sadəcə o süd vəzini götürmək yerinə implant yerləşdirmək istəyirəm. Sizcə doğru mu düşünür bu, doğru mu addım atır, yoxsa? Risk faktoru olar deyə. Risk faktoru, əgər ana xəttində varsa, 3% yüksəkdir. Əgər həm ata, həm ana xəttində varsa, bu 7 dəfə yüksəkdir. Amma bu o demək deyil ki, xanım süd vəzini götürsün, implant qoysun. O məsləhət deyil. Sadəcə olaraq, ildə bir dəfə mamografi müayinədən keçməklə, o problemlə bir dəfəli xilas olmaq olar. Hər şey nəzarət altında saxlamaqla. Bəli, nəzarət altında. İldə bir dəfə mamografi müayinədən keçmək. Çünki onlarda risk faktoru var artıq. Risk qrupuna daxil. Və mən dəyərli izləyicilərimiz elə gələn suallara nəzərən qeyd eləmək istəyirəm ki, doktorumuz Həyat Klinikdə çalışır dəyərli xanımlarımız. Hansı ki, Mətbuat Prospektində yerləşir 35A ünvanında. Çox rahatlıqla sizə müraciət edə bilərsiniz ki, Həyat Klinikin daxilində istər mamografiya, istər rentgen, yəni bir yerə daxil olub digər yerlərə getməyəcəklərdir. Artıq hər şey orada var. Müasir avadanlıqlarına təmin olunmuşdur. Mamografiya, densitometriya, kompüter tomografiya, mağrizans tomografiyası, ultrasonografiya, bütün müasir diagnostik metodlarımız var. Doktor, düşünürəm ki, həqiqətən də bu cür marifləndirici işlər görmək, məlumatlandırmaq mütləq gərəklidir. Çünki insanlar hər biri, belə deyək də, tibdən anlayışı olmaya bilər. Bizi nəzərə alsa ki, hal-hazırda ucqar kəndimizdə izləyən xanım var ki, onda da hər birimizdə bu problem ola bilər. Amma problem olmaq bu həyatın sonu demək deyil. Ona görə də zamanda üzərinə düşməliyik dəyərli xanımlarımız. Və mən istəyərdim ki, oktyabr ayında mütləq biz bir də görüş eləyək və hal-hazırda üçün istəyərdim ki, siz bizi izləyən xanımlarımıza, bütün xanımlarımıza, nəinki hər birimizə hətta deyərdim, sonda bir tövsiyələrinizi verəsiniz. Mən qadınlarımızın hər birinə üzümü tutub deyirəm ki, sağlamlığınızdan qədrini biləsiniz. Bütün söhbət onkoloji xəstəliklərdən getmir. Bütün xəstəliklər onkoloji xəstəliklər ön xəstəliklər qrupasına daxildir. O xəstəliklər vaxtında aşkarlansa, istər ağciyərdə, İstər həzm trakt üzvlərində, istərsə də süd vəzində, əlbəttə o xəstələrin yaşama şansı, yenə deyirəm, çox yüksəkdir. Bütün xanımlarımıza həyatda ən gözəl nimət olan can sağlığı arzulayıram. Çox təşəkkürlər. Biz də bütün xanımlarımıza bu problemin düşər olmamağı arzulayıq. Hər birimizə bu problemin düşər olmamağı arzulayıq. Amma hər şey sözsüz ki, deyir, erkən diagnoz həyat qurtarır. Və odur ki, həqiqətən radiologiya, mamologiya bu sahədə çox müstəsna rolu var və dəyərli izləyəcəmiz. Qeyd edim ki, Azərbaycanımızda, Azərbaycan Respublikasında süd vəzi xərçənginin erkən aşkarlanmasında mamografiyanın rolu adlı Azərbaycanda ilk və yeganə alimlik dərəcəsi almış tibb üzrə fəlsəfə doktoru ali dərəcəli mamolog radiolog Nur doktor Şah Məmmədovla biz bugün erkən diaqnozun sirlərindən, erkən diaqnozun vacibiyyətindən danışdıq dəyərli xanımlarımız. Heç birinizə heç vaxt heç bir şey olmasın. Hər birimiz hər zaman sağlam olaq və hər zaman da ailəmizin yanında, uşaqlarımızın yanında var olaq. Çox təşəkkür edirəm Nur doktor sizə. Minnətdarıq dəyətinizi qəbul edib gəldiniz. İnşallah yenidən görüşmək üzrə. Dəyərli izləyicilərimiz, günlərlə gün ortaq proqramı qaldığı yerdən davam edəcək. Qısa bir tanıtım çarxından dərhal sonra. Sizlərə heç bir imtihan vermədən yalnız atestatla Türkiyə və Ukrayna dövlət universitetlərinə imtihansız qəbul olub təhsil almaq şansını təklif edirik. Əgər siz də Ukrayna və Türkiyədə imtihansız qəbul olub universitetdə təhsil almaq istəyərsinizsə, elə indi bizə müraciət edə bilərsiniz. Universitetlərin illik təhsil haqqı minimum 300-400 manatdan 2000-3000 manata qədər dəyişir. Siz bu illik təhsil haqqını hər 6 aydan bir yarı-yarı hissəli şəkildə ödəyə bilərsiniz. Universitetlərə qəbul zamanı heç bir imtihan tələb edilmir. Siz sadəcə tək atestatla yaxınlaşıb universitetə
universitetlərə qeydiyyatdan keçə bilərsiniz. Türkiyə və Ukrayna dövlət universitetlərinin diplomu Azərbaycan Təhsil Nazirliyi də daxil olmaqla Avropanın 30-dan çox ölkəsi tərəfindən rəsmi olaraq tanınır. Universitetlərə qəbullar tamamilə imtahansızdır. Xarici universitetlərə qəbul zamanı bizim tərəfimizdən sizin gedəcəyiniz ölkədə qarşılama, yerləşdirmə, şəhər və universitetlə tanışlıq kimi xidmətlər həyata keçirilir. Əgər siz də heç bir imtahan vermədən tək attestatla universitetdə təhsil almaq istəyirsinizsə, elə indi bizə müraciət edə bilərsiniz. Möhtəşəm çay birləşməsi, meyvə və bitkilərdən. Sizin sevimli Füssidə. Pervin Ələkbərova, Azərbaycan Tibb Universitetinin müalicə işi fakültəsində ali təhsil almışdı. Universitetin onkoloji klinikasında isə rezidentura üzrə ixtisas təhsilini davam etdirmişdi. Rusiyada Nikolay Blokhin adına onkoloji mərkəzdə onkoplastik cərrahi üzrə təkmilləşmə kursu keçmişdi. Bilik və bacarıqlarını artırmaq məqsədi ilə Türkiyədə süd vəzilərinin onkoplastik cərrahiyyəsi üzrə ixtisaslaşma kursu da keçmişdi. Onkoloq mammolog Pervin Ələkbərova hal-hazırda Azərbaycan Tibb Universitetinin onkoloji klinikasında fəaliyyətini davam etdirir. Tanıtım çarxımızdan dərhal sonra qaldığımız yerdən davam edir dəyərli izləyicilərimiz. Gülnarla Günorta proqramı bugün məhz elə, belə deyə, əsrin bəlası deyərdim hətta mən bu xəstəliyə. Çünki bayaq da mən qeyd etdiyim kimi artıq dünyada hər 6-cı ölümün səbəbi məhz elə xərçəng problemidir dəyərli izləyicilərimiz. Və çox təəssüf hissi ilə qeyd edirik ki, bu problemə hər birimiz düçar ola bilərik. Sözsüz ki, maariflənmə olmadığı təqdirdir. Amma maariflənməmizi biz ona görə təmin edirik ki, erkən diaqnozu mütləq ön plana çəkək ki, artıq sonuncu mərhələyə gedib çatıb həyatımızı sonlandırmayaq dəyərli xanımlarımız. Hər bir şey öz əlimizdədir və hər birinizə sağlam can arzulayıram. Odur ki, dəyərli izləyicilərim, sizə belə deyək də qonağımızı təqdim eləmək istəyirəm. Çox peşəkar bir qonağımız var və eyni zamanda qeyd eləmək mütləqdir ki, aşağıda mütəmadi şəkildə əlaqə nömrələri, koordinatları qeyd olunacaq ki, doktorumuz Azərbaycan Tibb Universitetinin onkoloji klinikasında çalışır. Onkoloq, mamoloq Pərvin xanım Ələkbərova studiyamızdadır. Hər vaxtınız xeyir olsun Pərvin xanım. Xoş gəlmisiniz. Çox xoş olduq sizi studiyamızda görməyi yenidən və mən düşünürəm ki, bu efirimiz daha dolğun, daha belə deyə perspektivli olacaq. Ümumiyyətlə bayaq biz Nuri doktorla birlikdə efirimizi bölüşərkən erkən diaqnoz həyat qurtarır devizini ön plana çəkdik. Mən istəyərdim belə deyə öz təcrübələrinizə dayanaraq bu fikrinizi, yəni bu haqqda fikrinizi bildirəsiniz. Erkən diaqnoz pasientlərə nələr qazandırır? Yəni əvvəla hər kəsi salamlayıram, bizi izləyənlərin hər birini salamlayıram. Erkən diaqnoz əlbəttə ki, həm pasiyent tərəfindən, həm həkim tərəfindən sevindirici haldır. Kəşf ki, bu xəstəlik olmayardı, əmcə onu deyirik. Həmçə çox səmimi onda deyə bilərəm. Kəşf bu xəstəlik olmazdı, biz ixtisasımızı dəyişərdik, doğrudan. Hər 8 qadının biri, çox təəssüf ki, süd vəzi xərçəklə məruz qalır, dünya statistikası bunu göstərir. Amma nə yaxşı ki, bunu bir tərəfdən sevinirəm. Bu oktyabr ayını qeyd edirlər, Cərrahilənd kimi qeyd edirlər, çox hər yerdə reklamlar olunur, hər yerdə postlar vurulur. Yəni, bu bir tərəfdən qadınların tez-tez müayinələrə gəlməyinə səbəb olur və nəticədə onların da işi asanlaşır, bizim də işimiz asanlaşır, erkən müraciət edirlər. Əlbəttə ki, erkən müraciətlə bu xəstəlikdən tam qurtulmaq olur. Yəni, bu onkoloji xəstəliklər içərisində süd vəzinin belə bir üstünlüyü var ki, çox erkən müraciət, yəni erkən müraciətlə xəstə tam sağala bilər. Profilaktik, düzdürmü? Yəni, düşünün ki, süd vəzində bir şey yoxdur. Pasiyentin müraciət edir həkimə. Əlbəttə ki, hər yaşın özünə uyğun müəyyən müayinələrdən keçmə alqoritmi var və ona görə də biz onları göndəririk müayinələrə və əlbəttə ki, bu müayinələr zamanı bəzi xanımlarda pre-onkogen xəstəliklər, yəni onkoloji xəstəlik öncəsi problemlərlə görürük, onları aradan qaldırmağa çalışır və yaxud da erkən onkoloji xəstəlik aşkar olunur və onlar müalicələri aparılır və əlbəttə ki, erkən müalicə ilə daha erkən, daha asan, daha rahat müalicə oluna bilərlər. Yenə deyirəm, əlbəttə ki, profilaktik müalicələrin çox böyük önəmi var. Çox.
biz ümumiyyətlə belə deyək, tarixə nəzər salsaq və bu belə deyək də bəlaya düşər olan xanımların tarixçəsinə nəzər salsaq, görürük ki, xanımlar son mərhələyə çatan zaman, hansı ki, artıq son mərhələ deməzdim, siz onu daha gözəl bilirsiniz, sözünüz o haqda da fikrinizi bildirərsiniz, hansı ki, belə deyək də müraciət edirlər və südvəzi amputasiyası sayılır, o necə sayılır? Mastektomiya, mastektomiya götürülür və orqanizm sanki bir çökək yaranır və xanımlar həmin o çökəklikdən deyil də psixolojidən əziyyət çəkər. Yəni psixoloji sarsıntı keçirir o. Düzdür. Sanki özünü xanım kimi, qadın kimi hiss eləmir, qaməti pozulur, hər bir şey. Yəni psixologiyasının pozulmasından elədir. Bir neçə il içində yəni həyatlarını sonlandırırlar. İstərdim bu haqda danışasınız. Hansı halda həmin o belə deyək, südvəzi götürülməsi əməliyyatı icra olunur və günümüzdə elə əməliyyatlar var ki, yəni heç sanki südvəzi götürülməyib də yerindəcə implant tətbiq olunur, düzdürmü? Əlbəttə, bu haqda Yəni son illər bunun üzərində çox çalışmalar getdi. Yəni süd vəzi estetik orqandır. Yəni xəstəlik onda olur. O süd vəzinin olmaması psixologiyası xanımları çox belə bir vəziyyətə salır ki, çox böyük depressiya salır. Yəni düşünün ki, xəstə gəlir, siz ona xəstəliyini izah etdikdən sonra bir müalicə tutam aldıqdan sonra elə onlara süd vəzinin tam götürülməyini deyəndə onlar üçün çox böyük bir depressiya yaşadır. Yəni ona görə erkən müraciətlər və erkən gələn xanımlar, hətta belə deyim, gecikmiş mərhələdə izah edən xanımlar üçün də artıq hər şey dəyişibdir. Süd vəzi tam götürülməyə bilər. Onun texnikası çox fərqlidir. Yəni biz də implant qoyuruq. Biz mamoloqlar, biz onkoplastik cərrahlarıq. Birinci onu demək istəyirəm. Plastik cərrahdan fərqli olaraq bizim işimiz daha çətindir. Biz nəyisə bərpa edirik, hansısa bir olmayan yeri düzəltməyə çalışırıq və o implantı ora yerləşdiririk. Orada bir kosmetik görüntü əldə etmək istəyirik. Əlbəttə ki, erkən gələn xanımla gecikmiş mərhələdə olan xanım da əlbəttə ki, onun da estetikasını qorumaq olar, amma erkən gələn kimi yox. Elə bir pasiyent var ki, məsələn, hər ay bununla rastlaşırıq. Düşünün ki, o sanki süd vəzi çox böyükdür, gəlib və onkoloji şişdə aşkarlanıb. Elə bir əməliyyat icra etmişik ki, süd vəzi kişinin əməliyyatı kimi görsən, heç kim ona baxıb deyə bilməz ki, onkoloji bir xəstəlik keçirdibdir. Sanki süd vəziləri yığılır, yəni süd vəzi kiçildirib, həmin zamanda o linfodiseksiya olunub və həmin, çünki bizdə bilirsiniz də, süd vəzində olan problem linfaları zədələyir. Həmin vaxtda biz zədələnmiş linfodiyunları da çıxardırıq. Qoltuq altı linfodiyunları. Bəli, bəli, çünki ən tez zədələnən yer həmin nahiyyədir. Əgər qoltuq altdan o tərəfə keçib, artıq bu gecikmiş pasiyentdir. Yəni qoltuq altı səviyyədə olan linfodiyunlar götürülür, onlar da biopsiyaya göndərilir. Sonrakı etapda ki, müalicə nə olsun deyə. Yəni, o xəstələr sanki süd vəzi kiçik olunublar. Hətta elə pasiyent var ki, süd vəzi kiçikdir. Təkcə törəməyin götürməklə alınmır. Yəni, süd vəzi dəraltı mastektomiya olunur və ora implant yerləşdirilir. Heç hiss olunmur ki, xəstə onkoloji xəstəliyinə görə əməliyyat olur. Sanki estetik. Yəni, onsuz da bir xəstəlik var. Biz də bir tərəfdən süd vəzini də götürsək, o həqiqətən çox bir depressiv vəziyyətdir. Amma nə yaxşı ki, bu əməliyyatlar icra olmağa başladı və bizim ölkəmizdə də bunlar icra olunur. Bizim kolleqalarımız, yəni həm mənim klinikamda işlədiyim klinikada, həm bir neçə klinikada, yəni bir neçə həkimlər var ki, bununla məşğul olurlar. Nə gözəl, çünki bu böyük bir depressiyadır. Onkoplastik cərrahiyyə öz yerini tutur. Hansı ki, illər öncəsində bu yox idi, deyil insanlar. Çox, həqiqətən çox bir depressiyaya düşürdülər, psixoloji sarsıntı keçirdilər. Çünki xanımı xanım kimi göstərən, qadının o qadınlıq simvolu həqiqətən də onun süd vəzilərdir. Özgüvənli eləyən, daha dik duruşlu, daha qamət, daha gözəl göstərən. Mən düşünürəm ki, yəni, həqiqətən də necə, yəni, təxmin edirəm ki, onların psixologiyası necə olar və o haqda oxuyanda mən öz göz yaşlarımı saxlaya bilməmişdim. Bir xanım öz, belə deyə də, sinəsindəki çuxurdan danışan zaman və ona təsirli psixoloji sarsıntı. Amma günümüzdə müasir tip o qədər inkişaf edib ki, sizin sözünüzə qüvvət, bir əməliyyat zamanı həmin o belə süd vəzi götürüldüyü təqdirdə eyni anda da bəli, eyni zamanda implant tətbiq oluna bilər və ya dediyim kimi digər əməliyyat icra oluna bilər. Və xanım əməliyyatdan oyanan zaman görür ki, ondan da gözəl süd vəzi. Zaten bir depressiyası var. Heç olmasa bu sarıdan bir özünə baxanda, yəni özünüz bilirsiniz də, yəni qadın üçün orqanı fərqlidir də, yəni süd vəzilərdə xüsusi olaraq, yəni onun formalaşmasında çox rol oynayır qadın orqanizmi. Ona görə də maksimum çalışırıq ki, maksimum onların süd vəzini qoruyaq. Məsələn, mənim bugünkü pasientim var, hal-hazırda kimyoterapiya alır. Erkən gəlibdir, çox gecikmir. Sadəcə mən... İkinci mərhələsidir, neçə yaşı var? İkinci mərhələdir, belə deyim, 40 yaşı var. Və biz, mən o xanıma deyirəm ki, kimyoterapiyanı tamamladıqdan sonra inşallah sizə orqan qoruyucu əməliyyat edərik. Xanım o qədər qorxur ki, deyir ki, xeyr, mən süd vəzimi götürürüm. Elə yəni fikirləşir ki, yəni, süd vəzi tam götürülsə, risk
olacaq əgər gətirilməsə. İndi mən onu buradan da xanımlara demək istəyirəm ki, elə bir vəziyyətlər var ki, əgər sizin həkiminiz deyirsə ki, süd vəzini götürmək lazım deyil, demək orqan qaldıqda və getdikdə risk eynidir. Yəni əvvələ belə bir şey var, xanımlar deyir ki, tam götürülsün. Bəzi pasientlər gəlir ki, doktor tam götürsün. Qohumlar gəlir məsələn, xüsusilə çox məyus olur. Analar gəlirlər, çox heyfsər olsun göz balalarını gətirəndə ki, doktor çox bizə əsas balamız lazımdır, sağlam, amma anlatmağa çalışırıq ki, risk eynidir. Yəni tam götürüldükdə də qaldıqda deyir, həkiminiz deyirsə, maliyyələr ki, bəli, axı son zamanlar əgər ona imkan varsa, bəzi pasiyent var ki, özümüz deyir ki, olmaz, siz süd vəzi tam getməlidir. Nədir o orqan qoruyucu əməliyyat? Orqan qoruyucularda tətbiq olunur? Orqan qoruyucu əməliyyat odur ki, süd vəzinin estetik görüntüsünü maksimum saxlamaqla, süd vəzinin həmin nahiyyəsində olan şiş əməliyyatla uzaqlaşdırılır, yəni əməliyyatla götürülür və göndərilir histoloji maniyə. Histoloji maniyə mütləqdir. Bizdə hər bir şiş onkologiyada göndərilir histoloji maniyə. Yəni müxtəlif cür əməliyyatlar var. Doğrudan da çox böyük bir, geniş bir əməliyyat bir siyasi göndərə bilərik sizə. Çünki var orada, yenə deyirəm, orqanları kiçiltməklə və yaxud orqanları dikləşdirməklə həmin vaxtdan bəri şiş icra oradan xaric olunur. Həm də süd vəzlərinin görüntüsü bərpa olunur. Həmçinin implant yerləşdirmək var. Bəzən olur ki, ehtiyac olmur. Yəni deyək ki, bir 45-50 yaşında bir xanım da deyir ki, mən düzdür süd vəzimi götürməyini istəmirəm, amma digər estetiklərə də ehtiyac yoxdur. Ona da uyğun orqan qoruyucu. Yəni orqanın həmin nahiyəsində şiş götürsə belə defektli hiss olunmur. Dekolte zonası qalır. Yəni xaricidən baxdıqda heç bir defekt bildirilməsin. Yəni belə çox haqlısınız. Əslində heç birimiz, heç bir xanım, yəni içi biz daxil olmaqla, çünki hər birimiz xanımıq və hər birimizdə yarana biləcəyi bir situasiyadır. Hər birimizdə yarana biləcəyi bir haldır və mən bunu qeyd eləmək istəyirəm ki, bayaq da mən bunu qeyd elədim. Proqramımızın əvvəlində də mən bunu qeyd elədim ki, dəyərli xanımlarımız, əgər bu problem bizdə varsa, insanlar elə düşünürlər ki, sanki həkimə getdim, mənə o diaqnoz qoyurlar. Yəqin ki, siz də rastlaşmısınız bir xanım çevrəniz olaraq. Mən gedərəm, birdən məndə həmin o diaqnoz qoyurlar. Birdən mən biopsiya olunaram, o şiş yayılır. Çox çox doğru bilinən yanlışlar var. Nələrdir rastlaşdığınız doğru bilinən yanlışlar? Çox doğru vurğuluyorsunuz Gülnar xanım. Bu bizim ən böyük hər gün danışdığımız, saatlarda izah etdiyimiz bir vəziyyətdir. Yəni pasiyent gəldikdə deyək ki, süd vəzində kiçik bir düyün var. Yəni bununla yaşamağı seçir, amma yoxlanmağı seçmir. Yəni o psixoloji vəziyyət onu daha da gərginləşdirir. Biopsiya dedikdə isə sanki o şişə əl vurduqda həmən yəni yayılacaqmış kimi düşünür. Əsla belə deyil. Yəni biz belə deyim, düşünün ki, bir venanıza iynə vuruldu, bir əzələ daxilinizə iynə vuruldu. Onun kimi bir prosedurdur. Biopsiya heç bir yəni yayılma riski yoxdur. Yəni biopsiya olunmasaz əksinə bu sizə ziyan gətirər. Biopsiya mütləqdir. Çünki biopsiya ilə sizin xəstəliyiniz təsdiq olunur. Xoş xəstəlikdirmi, yoxsa bəd xəstəlikdirmi? Əlbəttə xoş olsa, onun da öz gəlmə etaplarından asılı olaraq müalicə ilə keçə bilər, dinamiki müşahidəyə buraxa bilər. Yəni mütləq əməliyyat lazım deyil xoş xəstəlik problemlərdə ki, hər süd vəzində olan şiş onkoloji şiş demək deyil. Bunu demək istəyirəm. Yəni onkologiya qədər də kifayət qədər xəstəliklər var. Bəli. Çünki insanlar həqiqətən də günümüzdə nə qədər də biz bacardığımız qədər sizin o qızıldan dəyərli zamanınızdan oğurlasaq, eyni zamanda sizin həmkarlarınızı bacardığımız qədər belə deyə dəvət eləsək belə yenə də baxırıq ki, günümüzdə o qədər insanlar, xanımlar informasiyasızdır. Yəni düşünürlər ki, sanki belə deyə də ancaq süd vəzi xərçəngi var. Hansı ki, xərçəngə qədər bir neçə mərhələ var. Yəni xərçəngə qədər bir neçə problemlər var. Hansı əlbəttə düyümləri, dilin falarıydı. Onları siz daha gözəl bilərsiniz. Hansı problemlərdir? Yəni məsələn xoş xəstəlik çox problemlər var. Məsələn ən çox son zamanlar belə deyim də kanser növü bir xəstəlik kimi sayılır. Yəni xərçəng yönü xəstəlik kimi sayılır. Yəni daha çox riski var, onu deyərdim. Gələdən ifrazat gəlir. İfrazat bəzən qanlı olur, bəzən qansız. Yəni o demək deyil ki, qan gəlmirsə qorxmayaq. Yəni südə bənzər şəkildə deyilsə, başqa tərkibdədirsə biraz üstünə düşmək daha vacibdir. Çünki bu zaman bir həkim bizə müraciət etməlisiniz. Lazım olarsa o yaxmanı, yəni o gələn ifrazatı mütləq müayinəyə göndəririk, orada histoloji müayinəyə göndəririk. Çünki əgər biz təsdiqləsək ki, orada axar daxili bir papillomadır, belə bir xəstəlik var. Yəni xanımlar gəlib gedirlər, yoxlanırlar, bilirlər. Əgər belə bir problem var, gəlir bəzən pasiyent deyir ki, mənə əməliyyat edirlər, elətdirmədim. Çox nahaq deyirəm. Əgər axar daxili papillomanız varsa, təsdiqlənibsə, o zaman mütləq əməliyyat etməlisiniz. Çünki ən böyük risk olan bir xəstəlik. Nə mutlu ki, belə tez gəlib, yəni axar daxili papilloma etapında gəlib. Onu azad edəndən sonra rahat həyatını yaşayır. Amma onu saxladıqda o böyük bir riskdir. Yəni o xərçəng günü bir xəstəlik kimi sayılır. Yəni çoxdur. Daha riskli olanı mən sizə vurğuladım. Yəni hər
dəyişir. Onu demək istəyirəm ki, xərçək deyil. Hər axımda xərçək demək deyil. Bəzən o qanı görürlər, qorxurlar. O qorxmaq biraz onlara mamologa gəlməyə biraz uzaqlaşdırır. Sövq eləyir. Əsə sövq eləməlidir ki, gəlsinlər. Amma əksinədir bizdə. Yəni, amma bu son zamanlar mən onu deyərdim sizə. Profilaktik müayinələrin sayı həqiqətən. Aynen güzel. Mən hətta bizim bir radioloq mamologumuz var idi, hansı ki radioloq mamologumuz Günel xanım Gəmbərova. Keçən il mən sizi mikrofonu verim, daha aydın eşitsinlər siz dəyərli izləyicilərimiz. Bizim bir mamolog radioloqumuz var, Günel xanım Gəmbərova. Biz keçən il bir kampaniya elədik, tam təmənnasız. Bütün radioloji, siz təsəvvür edirsiniz, nə qədər xanımlar gəldi qəbula, nə qədər xanımlar artıq 3-cü, 4-cü mərhələdə, hansı ki bu insanlar bilmirdilər. Sadəcə ödənişsiz kampaniya deyib getdilər və gördülər ki, özlərində sanki belə deyək, çox gecikmiş mərhələdə olan bir xərçəng var idi. Və gecikmiş mərhələdə olan xərçəng, hansı ki metastaz dediyimiz 4-cü mərhələ sayılırdınız, elədir, elədir. Hansı orqana verilir o metastaz? Yəni bu süd vəz xərçəngində əsas metastaz verilən orqanlar var ki, bunlarda sümükdür, qara ciyərdir, ağ ciyərdir və bəzi hallarda beynə gedir. Amma yəni erkən gələn xanımlar, deyək ki, ən erkən gələn xanımda belə bu metastaz aşkarlamaq olur bəzən. Lakin erkən gəldiyi üçün onu önləmək də olur. Yəni metastazlı olan illərdir həyatında onun da xanımlar var. Lazım olan müalicəni edir. Lakin bəzi xanım qruplar var ki, bu müalicəni erkən dönəmində müalicədən uzaqlaşır. Çox heyif. Bəzən onları kimoterapiya, digər müalicələr ağır gəlir. Ona görə də o müalicələrdən uzaqlaşırlar. Halbuki o müalicə etsələr, düşünün ki, həyatlarının qısa bir dövrü çətin olacaqdır da. Yəni, o müalicəni aldıqlar dövr. Yəni, kimoterapiya dövrdə, əməliyyat dövrdə. Ondan sonra rahat həyat gözləyir. O, bir onu anlada bilsək xəstələrə ki, yəni, düşünün ki, sizin dövrünüzün pandemiyasıdır. Öz həyatınızın qısa bir pandemiyasıdır. Ondan sonra hər şey düzələcək. Həqiqətən də elədir. Yəni, bunu bizim müalicə etdiyimiz, əməliyyatda elədiyimiz kifayət qədər pasiyentlər deyə bilərlər, görə bilərlər. Yəni, mən keçən səfərsin efirdən çıxandan sonra heç tanımadığım bir xanım və dərhal buradan çıxandan sonra mənə zəng gələdi. Dedi ki, siz mənə danışdınız. Mən 7 il qabağa qayıtdım. Və deyir, mən bu başqa bir həkimdə əməliyyat olub da kimoterapiyanı alıb. Deyir ki, yəni o dönəm o qədər gərgin idi. Siz indi danışırsınız. Həqiqətən siz danışdığınız kimi idi. Deyir, yanımda bir xanım ələşib. Deyir ki, yəni çox elə danışır. Yəni ki, sanki, yəni belə bir şey olub. Deyirəm ki, bəli. Yəni mən o xanım, yəni xanım deyir ki, həqiqətən siz dediniz kimdir. Mənim hamısı yadımdan çıxıbdı. Amma o period o qədər gərgin keçirdim ki, yəni mən öz pasiyentlərimlə də hər kimiyə gələn, hər kursa gələnlə hər dəfə müayinə edirəm, hər dəfə onlara izah edirəm ki, yəni qorxmaq lazım deyil. Bu perioddur, keçəcək. Sadəcə birgə bunu aşmalıyıq, birgə keçməliyik. Ondan sonra hər şey düzələcək. Doktor, ümumiyyətlə bu xəstələr, hansı ki, süd vəzi xərçəngindən əziyyət çəkən xəstələr, uşaq sahibi ola bilərlərmi? Yəni yenidən anam ola bilərlərmi? Çox gözəl sual verdiniz Günnar xanım. Bu bizim gənc xanımların, deyək ki, bu xəstəliyə 30 yaşında, 35 yaşında, hətta 40 yaşında tutulan xəstələrin çox verilən sualıdır. Əlbəttə ki, biz ilk 5 il ərzində ana olmağı heç tövsiyə etmirik. Çünki bu hormon fonunda yaranan bir şişdir əksəriyyətləri və onun fonunda yenidən qıcıqlana bilər. Əlbəttə ki, bu biz menstrual sikli dayandırırıq. Bu etaplarda hansı ki, orada da növləri var. Çox qadında hansı ki, yəni hormon pozitiv şişdir. Mütləq onun menstrual siklini dayandırırıq. Onlara yəni qorunmağı tövsiyə edirik. Və uşaq dünyaya gətirmək ilk 5 il ərzində tövsiyə etmirik. Amma hansı ki 5 ili keçdikdən sonra yenə də anladırıq onlara ki, yəni müəyyən müayinələr var. Onlardan keçdikdən sonra, yoxladıqdan sonra bəzən hamilə qalmağı tövsiyə edirik. Yəni əgər çox istəkləri varsa 5 ildən sonra yəni yenə də belə bir deyim də biz iş görəndə bir şey düşünəndə onkoloqların belə bir özəlliyi var ki, onlar mütləq həkim konsultasiyasına keçirdilər. Yəni ginekoloqla əlaqə saxlayırlar və s. Amma mən gənc olan bir xanım var mənə müraciət edən. Ona dedim, sənin belə bir riskin var. O xanıma yumurta hüceyrələri dondurmağı tövsiyə etdim. Belə bir prosedur da var. Buradan da demək istəyirəm, çox xanım bundan agah deyil. Yəni, o mənim yanıma gəldikdə hələ heç bir müalicəyə başlamamışdı. Ona kimoterapiya tövsiyə olmuşdu. Əlbəttə ki, kimoterapiya nəticəsində bizim bütün hüceyrələrimiz bu müalicəyə məruz qaldığı üçün ona mən yumurta hüceyrələri dondurmağı təklif etdim. Yəni, o çox ana olmağı istəyir. Yəni, bir övladı var. Yəni, istəyir ki, övladı tək qalmasın. Yəni, o bunu icra etdi.
Yəni belə bir prosedur var. İndi neçə müddətdən sonra dondurulmuş yumurta yenidən onu uzun müddətlidir. Onu uzun müddətli. Düzdür, o xanım bunu bu burada etməyibdi. Türkiyədə dondurdu. Aha, bəli. Amma yəni biz onun həkimlə də əlaqə saxladıq. Yəni bir xeyli müddətdən sonra onu edə bilər. Yəni şünüm. Yəni onun üçün çox uzun müddət lazımdır. Xanımı toparlanmaq lazımdır. Biraz toparlansın. 5 il keçdikdən sonra çox güman ki, sünüm aylanmayla yenidən ana sahibi ola biləcək. Bütün evlərdən uşaq səsi olsun. Heç bir evdən uşaq səsi əskik olmasın deyəcəyimiz heç bir kəsdən inşallah. Arzusunda olan hər kəsə Allah körpə səsi qismət eləsin. Sağlam körpə sözsüz ki. Doktor Ümidlə, belə deyək də, istər kardioloji müayinələr zamanı, kardioloji mövzular zamanı, istər gastroenteroloji, oftalmoloji, bütün sahələrdə, yəni orqanizmimizlə bağlı təpədən dırnağa bütün xəstəliklər zamanı mütəxəssislərimiz gəldikləri zaman, mütəxəssislərimiz danışdıqları zaman qeyd edirlər ki, sanki illər öncəsində, 5 il, 10 il öncəsindəki ilə indiki xəstəliklər arasında sanki xəstəliklər gəncləşib. Məsələn, belə deyək, infarkt problemi 50 yaşında insanda normal kimi qəbul olunursa, 50-60 yaşında məsələn deyirəm, indi təqribi rəqəmlər deyirəm. Günümüzdə isə 20-30 yaşındakı insanlar artıq infarktdan əziyyət çəkirlər və yaxud da infarkta düçar olurlar. Bəs süd vəzi problemləri də ildən keçici gəncləşirmi? Əlbəttə, siz təsəvvür edin ki, biz əvvəllər 30 yaşında pasiyent görəndə deyirdik, necə gəncdir. İndi bu yaş həddi düşübdür 25-ə, 24-ə, 23-ə, hətta aşağıya. Ondan da aşağı, yəni yaş həddində olan pasiyentlər çox heyfsizlər olsun ki, bu xəstəliyə məruz qalırlar. Bəli, mən yəni nə ilə əlaqələndirirəm onu? Öz şəxsi, yəni düşüncəm, şəxsi stres hər dövrün özünə uyğun stresi olubdur. Yəni düşünün ki, 90-cı illərin müharibəsi olubdur, o zaman da stres olubdur, ondan öncə də streslər olub. Hər bir dövrün özünə uyğun, hər yaşın özünə uyğun stresi var. Amma bizim həyatımızda ən çox dəyişdiyimiz bu qidadır. Qida rasionumuz çox dəyişdi. Yəni mən onu çox yəni önəmsəyirəm. Yəni istər-istəməz hər şey daha dadlıdır düşünün, daha dadlandırıcılar qatılmış vəziyyətdədir və biz özümüzü onlardan uzaqlaşdıra bilmirik. Yəni mən tövsiyə edirəm. Bizim onkoloji xəstələrin qidalanma rasionunda konkret bir bir diyet proqramı yox, yoxdur. Yəni konkret diyet proqramı. Əsas biz onları şəkərli qidalardan uzaq tuturuq. Çünki şiş hüceyrələri şəkərli qidaları çox sevirlər. Bəli, onları əsas onlardan uzaq tutur. Əlbəttə ki, sağlam qidalanmanı tövsiyə edirik. Daha az yağlı, daha az duzlu, daha az şirin. Yəni, hər bir şəxs üçün şamil olunan diyet proqramını onlara təklif edirik. Yəni ki, soruşurlar bizim, ümumiyyətcə, xalqımız sevirəm şey, qidanı soruşsun. İlk öncə soruşur ki, doktor mənə nə olar, nə olmaz. Əlbəttə, həm soruşurlar. Yəni, bütün xəstəliklərə bu şamil olur. Kardioloqa da sual versəniz, yəni digər bir terapevtə də sual versəniz, qidanın daha düzgün olmanı tövsiyə edirlər. Biz də onu hər zaman tövsiyə edirik. Mən qida ilə çox əlaqələndirirəm. Çünki stres hər dövrdə var. Əlbəttə ki, stres fonunda yaranır. Bu inkar olunmazdır. Amma bəzən elə bir pasiyent gəlir ki, heç bir stres yaşamayıb, çox gəncdir. Yəni bir problemi heç vaxt olmayıb danışır. Amma biz onun dəqiqliyini heç vaxt deyə bilmərik. Çünki nədən yaranmış olduğunu bilsəydik, zaten bu xəstəliyə son qoyulardı. İnşallah o da düzələr, o da tapılar inşallah. Doktor, bir termin var, hansı ki dəstəkləyici müayinə terminidir. Adyuvant terapiya. Adyuvant terapiya və kimyəvi terapiya, yəni bildiyimiz, hər birimizin kimyoterapiya dediyimiz. Əməliyyatdan sonra hansı daha effektiv sayılır? Yəni, dəstəkləyici müalicə olsa kimi? Mən sizə indi izah verim, nədən söhbət gedir. Ümumiyyətcə, bizim onkoloji işin müalicəsi təkcə cərrahi müdaxilə deyil, şua müalicəsi deyil. Onkoloji bir pasiyentin müalicəsində həm cərrahi müdaxilə rol oynayır, həm kimyoterapiya rol oynayır, həm onların şua müalicəsi, radioterapiya dediyimizin böyük rolu var, həm də dərman qəbulu var. Amma hansından başlamağın xəstənin gəlmə etapından asılıdır. Əgər erkən mərhələdə xəstə müraciətdə, əlbəttə ki, birinci biz əməliyyatdan başlayacağıq. Əgər xəstə bir balaca ötürübsə mərhələni və yaxud da çox erkən gəlibdir, amma istəyir ki, orqan qoruyucu bir əməliyyat icra olunsun, istəmir süd vəzi tam itirsin, öncə kimyoterapiyaya ehtiyacı var alsın, o zaman o xəstələr kimyoterapiya alır. Əgər biz birinci əməliyyat etmişik və sonra kimyoterapiya almışsa, ona adyuvant kimyoterapiya, adyuvant sözü əlavə edirik. Əgər xeyr, birinci əməliyyatdan deyil də kimyoterapiyadan başlamışsa, niyə adyuvant deyilir? Yəni bu odur. Dəstəkləyici terapiya siz çox güman ki, sonradan xəstələrin qəbul etdiyi preparatları nəzərdə tutursa, əlbəttə ki, bu pasiyentlərin böyük bir qisminin müalicə proqramı var. Əməliyyat, kimyoterapiya, yəni bu böyük müalicəni bitirdikdən sonra 5 il ərzində, 10 il ərzində alacağı bir müalicə var. O da erkən gələn xanımlar deyək ki, 30-35
3-5 yaşına qədər bu xəstəliyə yaxınlaşan menstrual sikl görən xanım bu xəstəliyə tutulubsa, onun müalicəsi biraz fərqlidir. Əgər bu xəstəliyə 55 yaşdan tutulubsa, onun müalicəsi biraz fərqlidir. Artıq orada menopoza girmiş bir xanımda ehtiyac yoxdur onun ay başının dayandırılmasına. Amma digər qrup xanımlara daha diqqətli olunur və onların müalicə sistemi, yəni mən bugün deyərəm ki, ilk 5 il ərzində preparatlar qəbul edəcəklər, bu bütün müalicələrini bitirdən sonra 1-2 ay sonra deyə bilərik 10 aydan, 10 il davam etməlidir bu müalicə. Çünki son konferanslar bunu 10 ilə qədər artdığını bildirir, yəni araşdırma çox aparılır deyə. Yəni onların təkcə əməliyyat, kimoterapiyalı müalicələrini sonlandırmaq olmaz, ondan sonra onların alacağı bir müalicə var. Amma müalicə periodu çox çətin deyil, bir tabletkadan ibarət olur çox zaman, onu qəbul edirlər və onların kontrol müayinələri var. Yəni bu xəstələr mütləq kontrola gəlirlər. İlk 2 il ərzində 3 aydan bir, sonra 6 aydan bir və 5 il keçdikdən sonra ildə bir dəfə yoxlanışa gəlirlər. Doktor, erkən müalicə, erkən müayinə daha doğrusu qeyd edilir bizim mütəmadi şəkildə və hər zaman da sanki bir sloqan kimi qeyd olunur ki, erkən müayinə həyat qurtarır. Bəs erkən müayinə dediyimiz təqdirdə bizə nəzərə alsaq ki, yeniyetmələri də izləyir və yeniyetmə qızları olan valideynlər də izləyir ki, bu həyəcan onlara da şamil olunur mu? Çünki erkən müalicə dediyimiz, erkən müayinə dediyimiz hansı yaşdan başlayır? Neçə yaşına? Məsələn, yaş həddi varmı ki, məsələn, 18 yaşdan sonra çox siqnalı həyəcan təhlükə olmalıdır? Bəli, çox analar narahat olurlar ki, biz görən hansı yaşında qızımızı müayinə etdirməliyik? Əlbəttə ki, yaş həddi var. Əgər süd vəzi formalaşıbsa, düşünün ki, 12 yaşı var, 13 yaşı var, 11 yaşı var. Artıq onun süd vəzini müayinə etmək olar. Əlbəttə, süd vəzi toxması varsa müayinə etmək olar. Bəzən heç biz yəni ana müayinəyə gətirməmişdən öncə artıq pasiyent tam ki, qız uşağıdır, gəlir ki, süd vəzində bir düyün əllənir. Yəni o həddə də düyünlər var. Xoş xəstə düyünlər olur. Əksəriyyət vaxtı fibroadenoması olan çox qızlar var. Belə gənc qızlarımız var, uşaqlar gəlirlər. 12-13 yaşı süd vəzi çox formalaşmış, artıq düyünü var. Belə da var. Yəni artıq süd vəzi əgər formalaşıbsa müayinə etmək olar. Əlbəttə ki, onların müayinəsi bir başqadır. Palpasiya ilə olunur, ultrasəs müayinəsi ilə olunur. Əlavə çox müayinəyə ehtiyac yoxdur. Əgər ehtiyac olarsa bir MRT müayinəsinə ona biz göndəririk. Elə MRT-dən söz düşmüşkən istəyərdim sizdən soruşum, hansı ki, süd vəzi xəstəliklərinin diaqnostikasında MRT-nin rolu nə dərəcədədir? Yəni mamografiya və MRT hansı daha dəqiq göstərir? Yəni onu demək istəyirəm ki, bu süd vəzinin müayinəsində hər birinin özünün bir yəni rolu var. Aha. Yəni ultrasəs müayinəsi də mamografiyada, MRT-də bizə çox köməkçi olurlar. Ultrasəs müayinəsi gözəl, ideal müayinədir, amma 35 yaşını keçən xanımın, yəni süd vəzini müayinə edən mamoloq artıq özü təyin edir ki, bu xanıma bir mamografiya ehtiyacı var, yox. 40-dan sonra mütləqdir mamografiya, amma 35-40 arası xanımların süd vəzinin bir quruluşuna baxmaq lazımdır. Çox sıx toxması olan xanımda, süd vəzi yoğun olan bir xanımda mamografiyaya biz 35 yaşında göndərməliyik. Onu bir müayinə edərik ultrasəslə. Amma bir problemlə üzləşmiş isə 30-35 yaşındadırsa mamografiya tərcihimiz deyil. Bu zaman MRT-yə göndəririk. MRT də əvəz olunmaz bir üsuldur. Amma yenə deyirəm. O da tam diaqnoz qoyabilmək. Bizim tam diaqnozumuzu biopsiya qoyur. Aha. Bizim şübhəli olan hissələri göstərir bizə. Orada nəsə varmı? Yəni kontrastı da edirik onu. Bizə istiqamət verir. Bəli, yəni tutalım ki, biz bir süd vəzi müayinə etmişik, bir hissəsini görmüşük. Orada bir törəmə var. Onun limfaya bir limfa dövranı sirayəti var mı, yox mu, onu bir kontrastlı MRT edərək daha yaxşı görərik. Məsələn, əməliyyata getməkdən qabaq onu etdikdə çox gözəl bizə bir istiqamət verir. Sən hansısan daha çox götürməlisən. Yəni ultrasəs müayinəsinin öz yeri var. Törəmənin hər yerini göstərir, neçə ədəddir, filandır, onları göstərir. Mamografiyanın öz yeri var. MRT müayinəsində öz yeri var. Amma MRT müayinəsində hər xəstəni göndərərikmi, göndərmərik. Yəni MRT müayinəsində daha çox hansı bir şişi varsa artıq və ondan həkim şübhələnirsə və yaxud da əməliyyatdan öncə orqan qoruyucu bir əməliyyat istəyirsə MRT müayinəsinə göndərərik. Və yaxud da məsələn bir pasiyent vardı keçənlərdə mənə müraciət edən, onun süd vəzində bir sərtlik var, amma nə ultrasəs müayinəsində o sərtlik özünü bir özə verir və yaxşı gənc olduğunu mamografiyaya göndərmək olmur, amma anası da süd vəzi xərçəngidir, özü gətirib qızını, artıq sağalıbdır, 8 ildir bu xərçənglə mübarizəni ötürübdür, qızını gətirmişdir. Mən ona MRT-dən keçməyi tövsiyə etdim. Bəli, MRT-dən keçdilər, gəldilər. Yəni bu sərtlik sadə bir sərtlikdir, heç bir kontrast tutulumu göstərmədi. Ona görə də biz onu dinamiki müşahidəyə buraxdıq. Yəni MRT-nin də belə üstünlükləri var. Nə gözəl. Mən istəyərdim siz bizim dəyərli izləyicilərimizə, fərqi yoxdur xərçəngdən belə deyək əziyyət çəkən və yaxud da hər birimizə ki, mən daxil olmaqla sonda tövsiyələrinizi verəsiniz.
Sonda əziz xanımlar demək istəyirəm ki, tək ki bu xəstəlik olmasın. Tək ki olmasın, amma nə edək? Bəzi yəni mən həmişə xəstələrə deyirəm ki, hər bir insan həyatının müxtəlif etaplarında hansısa bir xəstəlikdən əziyyət çəkir. Tək ki çarəli olsun. Tez müraciət etsinlər. Yəni digər şeylərə vaxtardığımız kimi öz sağlamlığımıza da vaxtayaraq. Yəni müayinə olmaq, rahat olaq, bilək ki heç bir şeyimiz yoxdur amma müayinə olmaq. Hı-hı. Yəni müayinə olmaqdan qorxmaq lazım deyil. Çox haqlısınız. Çox təşəkkür edirik sizə Fərvin xanım. Minnətdarıq ki proqramımızı gözəlləşdirdiniz, rəngləndirdiniz və bilgiləndirdiniz. Dəyərli izləyəcəyimiz proqramımızın qonağı mamoloq, onkoloq Fərvin xanım Ələkbərova idi ki, elə koordinatlar da aşağıda qeyd olunurdu mütəmadi şəkildə. İnşallah qismət olsun mən sizi oktyabr ayında yenidən görmək istəyəcəm studiyamızda. Çəhray lenti sizlə başlatdıq, elə sizlə də davam eləyərik inşallah. Dəyərli izləyəcəyimiz proqramımız burada yavaş-yavaş öz işini yekunlaşdırır və hər zaman olduğu kimi bugün də obrazıma görə təşəkkürlərim var ki, elə yeni kolleksiyadan olan bu libasım da, bugünkü libasım da məsələ Coco Baco butikindəndir ki, dəyərli xanımlarımız, siz də yeni kolleksiyayla tanış olaraq payız rənglərinə bürünə bilərsiniz. Bugünlük isə bu qədər, inşallah sabah eyni vaxtda, eyni zamanda qismət olsa qarşınızda olacağıq. Hələlik.